Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu karbondur. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə karbon yarım qrup elementlərini, yəni dövrü sistem cədvəlinin 4-cü qrupunun əsas yarım qrup elementlərini tanıyaq. 4-cü qrupun əsas yarım qrupunda karbon, silisium, germanium, qalay quruluşum və yeni kəşf olunmuş flerovium elementləri yerləşir. Bu elementlər üçün ümumi cəhətlər hamısının 4-cü qrupun əsas yarım qrup elementləri olması, qrup üzrə yuxarıdan aşağı doğru getdikcə metallıq xassələrinin artması və karbon silisiumun turşu digərlərinin isə əsaslar əmələ gətirməsidir. Bu deyilənləri birincisini az öncə qeyd etdik, 4-cü qrupun əsas yarım qrup elementləri olmalarını. Aşağıdakı ikisi haqqında isə onu əlavə edək ki, Qrup üzrə yuxarıdan aşağıya doğru getdikcə metallıq xassəsi həqiqətən də artır. Baxın, karbon qeyri-metalla başlayır. Qrupun sonundakı, yəni hal-hazırda qrupun sonu təbii ki flerovyumdur. Qrupun sonundakı quruluşun isə artıq metallıq xassəsi nümayiş elətdirir. Burada isə dedik ki, karbon və silisiuma turşular uyğun gəlir, digərinə isə əsaslar uyğun gəlir. Bu həqiqətən də belədir. Məsələn, karbonun karbonat turşusundan danışırıq, quruluşunun isə artıq hidroksidlərindən danışırıq. Yəni bu da bir daha onu göstərir ki, qrup üzrə yuxarıdan aşağıya doğru getdikcə metallıq xassəsi daha güclənir və qeyri-metallıq xassəsinin biz azaldığını müşahidə edirik. Təbii ki, bu istisna deyil. Bilirsiniz ki, bütün qruplarda belədir. Yəni metallıq xassəli elementlər ya da zəif qeyri-metal xassəli elementlər adətən qrupun yuxarısında yerləşir, qrupun aşağısına doğru gəldikcə isə metallı xassəsinin daha da gücləndiyini müşahidə edirik. Burada isə biz silisium, germanium, qalay və quruluşunun quruluşlarını, yəni kristallik quruluşlarını təsvir eləmişik. Maraqlı olsa baxarsınız, amma dərsimizlə bir o qədər də əlaqəsi yoxdur bunun. Burada isə biz həmin elementləri necə yadda saxlamaq olar? Karbonu belə yadda saxlaya bilərsiniz ki, yanğın söndürən balonlar gözünüzün önünə gətirirsiniz. Silisiumu, şüşə qablar, şüşə stəkanlar, kimya laboratoriyasındakı şüşə avadanlıqlar hamısını bax o şəkildə silisium kimi yadda saxlaya bilərsiniz. Germaniumu bütün elektronika məhsulları kimi onu yadda saxlaya bilərsiniz. Qalay niyə ev şəkli qoyulub? Çünki evlərin damında istifadə olunan bir qalaylama metodu var. Bunu bir çox yerlərdə istifadə edirlər. Korroziyadan qorunma üsullarından biridir. Ona görə bu şəkil bura qoyulub. Quruluşun isə əsasən boya şəklində tətbiqi geniş yayılmışdır. Ona görə də quruluşundan da bu şəkildə boya işarəsi qoyulub. Yəni onu da o şəkildə yadınızda saxlaya bilərsiniz. Gəlin, indi biz qrupun ən vacib elementi ilə, yəni karbonla tanış olaq. Karbon niyə qrupun ən vacib elementidir? İndi ondan danışacaq. Karbon 1775-ci ildə Lavoisier tərəfindən, fransız alimi Lavoisier tərəfindən elmə qazandırılıb. Elmə qazandırılıb niyə deyirəm? Çünki kəşf olunmayıb. Əslində, karbon uzun zamanlardan bəri insanlarla birlikdə idi. Sadəcə onun bir element olduğunu ilk dəfə olaraq Lavoisier işləri sayəsində biz gördük. Ona qədər isə biz onu element kimi qəbul eləmirdik. Yəni, onu mürəkkəb maddə kimi baxırdıq, belə başa düşək. Karbonun hal-hazırda 2 izotopu var, karbon 12 və karbon 13. Deyə bilərsiniz ki, bəs karbon 14, burada söhbət stabil izotoplardan gedir. Karbon 14 bəli var, lakin karbon 14 radioaktiv izotop olduğu üçün o bu sırada yoxdur. Burada yalnız stabil izotoplar göstərilib. Burada isə görürsünüz oksidləşmə dərəcələri mənfi 4, müsbət 2 və müsbət 4 oksidləşmə dərəcələri göstərir. Bunu bilirsiniz, özündən güclü elementlərlə reaksiyaya girdiyi zaman müsbət oksidləşmə dərəcələrini alır, özündən zəif elementlərlə reaksiyaya girdiyi zaman isə mənfi oksidləşmə dərəcəsi alır. Zəiflik, güclük nə ilə təyin olunur? Elektromənfiliklə. Bilirsiniz, qeyri-metalların bir sırası var idi, elektromənfilik sırası. O sırada karbonun da bir mövqeyi var və karbon da özündən belə deyək, sonrakı elementlərə elektron verir birləşmələrdə, özündən əvvəlki elementlərdən isə elektron alır. O sıra haqqında biz danışmışdıq qeyri-metalların ta başlığında, yəni qeyri-metallara başlamazdan əvvəl və bir də həmçinin kimyəvi rabitədə də onun haqqında danışmışdıq. Əgər yadınızdan çıxıbsa, həmin video çaxları izləyə bilərsiniz. Bu isə gördüyünüz kimi fransız alimi Lavoisier-dir, onu da burada yerləşdirdik. Bu isə karbondur. Gəlin daha yaxından karbonla tanış olaq. Sıra nömrəsi 6-dır. Nisbi atom kütləsi 12-dir. Oksidləşmə dərəcələri gördünüz. Mənfi 4-dən müsbət 4-ə qədər oksidləşmə dərəcəsi göstərir. Çox maraqlıdır ki, yəni bu tre işarəsi onu göstərir ki, yəni mənfi 4-dən müsbət 4-ə qədər fərqli oksidləşmə dərəcələri ala bilir bu karbon elementi. Elektronların təbəqələr üzrə paylanmasına baxaq. 2, 4 kimi paylanıb, yəni birinci
daxil elektron təbəqəsinə 2 elektron, ondan çöldəki elektron təbəqəsinə isə 4 elektron düşür. Bu 4 elektron necə yerləşir xarici təbəqədə? Bax, belə yerləşir. 2s2, 2p2 şəklində burada yerləşirlər. Elementin kimyəvi işarəsi C hərfi ilə işarə olunur. Karbonium onun elmi adıdır. Karbon isə onun Azərbaycan dilində adıdır. Və buradan da gördüyünüz kimi karbon bir qeyri metaldır. Burada isə biz karbonun atom quruluşuna daha yaxından nəzər yetiririk və burada eyni şeylər də təxminən fikir verin. Simvol karbondur. Burada neytron və atom sıra nömrəsini, yəni proton sayı da göstərilib. Kütləsi burada göstərilib. Atom radiusu var. Proton, elektron və s. burada bəzi məsələlər var və energetik səviyyələri 2. Nə deməkdir? Bu, baxın, bu birinci energetik səviyyədir. Bu isə çöldəki ikinci energetik səviyyədir. Elektronların yerləşməsi də, baxın, ikisi burada yerləşir. Dördü isə çöl təbəqədə yerləşir. Bir də burada orbitallar var. Karbonda mövcud olan orbitallar. Bunu da buradan özünüz nəzərdən keçirə bilərsiniz. S və P orbitallarımız var. Başqa bir orbitalımız da yoxdur. Bunu bilirsiniz. İndi isə gəlin atom quruluşu ilə tanış olaq karbonun daha yaxından. Bu 6-12-dir. 2-4 şəkilində elektronlar belə bölünür. Bu normal haldakı elektron konfigurasiyasıdır karbonun. 2s2, 2p2. Amma karbon bu halda yalnız 2 valentli ola bilir. Burada da görürsünüz bunu. Baxın, burada 2 valentli. Biz isə onu həyəcanlı formada nəzərdən keçiririk. Baxın, elektronlardan biri, S-təkilərdən biri, baxın, burada da görünür, P-yə keçdi, fikir versinizsə. İndi tək elektronların sayı neçədir? Əvvəl 2 idi, indi tək elektronların sayı 4-dür. Valentlik də bunların sayının təyin olunduğu üçün hal-hazırda valentliyi neçədir? 4-dür. Yəni, karbon 2 valentli haldan 4 valentli hala keçir. Və burada bir qeyd gəldi bizim üçün. O qeyd onu deyir ki, karbonun 2 valentli birləşmələri davamsız olur. Məsələn, bu halda karbonun əmələ gətirdiyi birləşmələr davamsız olur. Bu halda əmələ gətirdiyi birləşmələri isə nisbətən daha davamlı olur. Bunu da qeyd edək. Davam edirik. Təbiətdə tapılması və alınması ilə davam edək. Burada karbon birləşmələri verilib. Düzdür, biz hamısını buraya yaza bilmədik yeri gəlmişkən. Bir də mən bir əlavə edeyim buraya ilə. Yeri gəlmişkən, bax, bu nöqtəni biz unutmuşuq. Bu nöqtə nəyi göstərir, yadınızdadır mı? Bu nöqtəni biz kristal hidratlarda da qoyurduq, burada da qoyuruq. Əgər unutmamışsınızsa, onu rəy bölməsinə qeyd edin, görək o nöqtənin orada mənası nədir. Biz davam edək. Baxın, burada birləşmənin formulu CO2 adı nədir? Karbon qazı və ya elə karbon 4 oksid və ya karbon dioksid. Burada isə kalsiyum karbonat var, kalsit mineralımızdır, magneziyum karbonat magnezit mineralıdır, kalsiyum karbonatla magneziyum karbonat birlikdə dolomit mineralıdır, dəmir karbonat isə sideritdir, siderit mineralı da dəmir karbonatdır. Bunları qeyd elədik və burada isə biz karbonun belə deyək, təbiətdə tapılma formalarına baxırıq. Baxın, bu sxem ingilis dilindədir, lakin çox rahatdır, indi aydınlaşdıracaq. Burada karbon elementi göstərilib. Free state, yəni sərbəst halda, bir də combined state, yəni birləşmələr halında. Free state, yəni sərbəst halda kristallik və amorf formalarda ola bilir, fikir verirsinizsə. Kristallik formalarda grafit, almaz, bir də flörinlər şəklində olur. Biraz qəribə gəlir, eləmi? Narahat olmayın, bunların hamısı haqqında biz indi məlumat verəcəyik. Sadəcə yadda saxlayaq, grafit, almaz, bir də flörin şəklində. Amorf formaları hansılardır? Deməli, kok, yəni kömürün özüdür. Bir də kol, kömür. Bunların bir fərqi var. Biri, deməli, xam halda götürülən kömürdür, digəri işlənmiş kömürdür. Burada charcoal, bu da başqa bir kömürdür, bu ağac kömürüdür. Bir də ki, burada lamp black var. Lamp black nədir? Hissdir. Bəli, bu da budur. Bunlar hamısı da amorf formalardır. İndi isə baxın, birləşmələr formasında nəyimiz var? Qeyri-üzü birləşmələrimiz çoxdur. Baxın, bunlar hamısı karbonun qeyri-üzü birləşmələridir. Bunlar hamısı aid edilir, bax, bu hissiyə. Ümid edirəm ki, mouse seçilir. Yəni, bu cədvəlin içindəkilər hamısı buradadır. İndi isə üzü birləşmələrinə baxaq. Üzü birləşmələrində isə karbohidratlar var, bir də qeyri-karbohidratlar var. Karbohidratlar bizim üzvi kimyada öyrənəcəyimiz alkanlar, alkenlər, alkinlərdir. Bunlar hamısı oradadırlar. Qeyri-karbohidratlar isə karbohidrogenlər. Çünki burada hidrokarbons deyir. Karbohidrogenlərdir bunlar. Və bunlar isə qeyri-karbohidrogenlərimizdir. Qeyri-karbohidrogenlərimizdir. Spirtlər, efirlər, karboksil turşusu, deməli təbii polimerlər və lipidlər və s. Təbii ki, bu sıranı uzatmaq mümkündür. Bunu da bilirsiniz. Bu, ümumiyyətlə, karbon birləşmələrinin bir ümumi baxışı idi. İndi isə gəlin, bax, bu hissə ilə biraz daha ətraflı tanış olaq. Bax, bu hissə ilə. Allotropik şəkil dəyişmələrindən danışırıq karbonun. Ümumiyyətlə, karbonun allotropik şəkil dəyişmələrini fosfordakı kimi cədvələ yığa bilmədim. Niyə yığa bilmədim? Çünki sayları məhdud deyil.
Bəli, nə qədər qəribə olsa da sayları məhdud deyil və yeni karbon alotropiyalar üzərində hal-hazırda da elm iş aparır. Karbon çox maraqlıdır. Əgər həqiqətən də elmdə yeniliyi axtarırsınızsa, məncə karbon alotropiyalarını hər həftə araşdırın. Yəni hər həftə onlar haqqında yeni bir məlumat elmdə peyda olur. Biz də burada nə görürük? Burada əsas hal-hazırda üzərində iş gedən alotropiyalarımız var. Başlayaq bu hissədən. Burada daha sadədir. Qrafitdir. Qrafit nədir? Qrafit karandaşlarımızın ucundakı, yəni belə deyək, həmin o qara material qrafitdir. Qrafit eləyən xüsusiyyət onun laylarının arasındakı rabitələrin zəif olmasıdır. Nə demək istəyirik? Məsələn, bu qrafitin birinci layıdır, eləmi? Bu da qrafitin ikinci layıdır. Qrafit layının daxilində hər şey yaxşıdır, rabitələr möhkəmdir. Lakin qrafitin layları arasındakı rabitələr zəifdir. Bunu bilək. Ona görə də qrafit kağıza sürtüldüyü zaman laylar bir-birindən ayrılır və qrafit kağızda iz qoymağa başlayır. Bu qrafiti səciyyəvi eləyən əlamətdir. Bir digər əlamət də qrafitin elektrik cərəyanını keçirməsidir. Qrafit necə olur ki, elektrik cərəyanını keçirir? Bunu çox sadə izah edəcəm. Baxın, fikir verin. Burada karbonun birinə baxaq. Karbonun biri 1, 2, 3-dən rabitə yaradı, beləmi, qonşuları ilə? Amma karbonun xarici elektron təbəqəsində neçə elektron var idi? 4 elektron. Onda deməli elektronun biri hələ də rabitə yaratmayıb. Düzmü? Bəli, bax, həmin o elektron pi rabitəni yaratmağa çalışır. Harayla? Aşağı müstəfiqlə. Fikir verin mi? Amma o pi rabitə davamsız olur və hər yerdə həmin o pi rabitə yarana bilmir. Yəni kristalın bütün daxilində biz o rabitəni yarada bilmirik. Ona görə də həmin pi rabitəni təşkil edən elektronlar, pi orbitalı təşkil edən elektronlar demək daha düzgündür. Onlar nisbətən sərbəstlik əldə edirlər və bu metallarda olduğu kimi bu qrafitə elektrik keçiricilik xüsusiyyəti bəxş edir. Yəni elektrik cərəyanını qrafit qismən keçirə bilir. Təbii ki, yəni metallar kimi yaxşı keçirə bilməsə də müəyyən qədər elektrik keçiriciliyi var. Amma bu elektrik keçiriciliyi almazda yoxdur. Niyə? Çünki baxın, yenə də həmin məsələ ilə yaxınlaşaq bura. Bir ortadakı karbona baxaq. Bir rabitə buradadır, biri burada, yuxarı bura. 4 dənə eləmi? Fiso. Yəni karbonun xarici elektron təbəqəsindəki 4 elektronun hamısı artıq istifadə olundu. Yəni bunun nisbi sərbəst elektronu qalmadı ki, cərəyan keçirsin. Bu onun dezavantajı ola bilər, amma avantajı da var. Avantajı odur ki, karbon çox möhkəmdir. Yəni karbonla şüşəni belə kəsmək mümkündür. MOS şkalası var, bərklik şkalası. Karbonun burada bərkliyi MOS şkalasının ən pik nöqtəsi olaraq qiymətləndirilir. 12-dir səhv eləmirəmsə, yəni yeni ədəbiyyatlarda ona çox yer verilmir. Biz devam edək. Flerenlere geçecek. Flerenler karbon toplarıdır. Yani burada karbon 60'lar, karbon 70'ler, karbon 80'ler cürbəcür sayda atomlar olabilir. Ümumiyyətlə bu atomlar küre şeklinde toplandıkları zaman bunları deyirik flerenler. Flerenler bize o kadar da maraqlı değil. Elektrik cərəyanını da keçirirler yeri gelmişken. Çünkü struktur grafite benzeri müəyyən qədər. Ümumiyyətlə yadda saxlayın. Deyim bunu da sonra keçim. Grafite benzer strukturlarda həmişə cərəyan görəcəksiniz. Mesela grafitte var, flerenində var, nanoboruda var. Həmçinin grafenin özünde de bu elektrik keçiriciliği var. Ama almazda yoxdur. Fikir verirsiniz mi? Çünkü struktur başkadır. Belə, qeyd edək ki, bu alotropiyalar nəyə görə yaranır? Fosforda da, burada da alotropiyalar kristal qəfəsinin quruluş müxtəlifliyinə görə yaranır. Həmçinin indi silisium qeyd edəcəyik, orada da eyni səbəbdən. Amma oksigen alotropiyaları bilirsiniz ki, nədən yaranırdı? Molekulda atomların fərqli olmasından yaranırdı. Biz indi qayıdaq bu qrafit, daha doğrusu fleren məsələsinə. Flerenlər bizim üçün maraqlı deyil, amma flerenlərin belə deyək daha bənzəri olan nanoborular bizə maraqlıdır. Çünki nanoborular çox möhkəmdirlər və öz də elektrik cərəyanını da keçirə bilirlər. Biz məsələn onunla gələcəkdə kosmosa lift çəkməyi planlaşdırırıq. Nə qədər real bir proyekt olduğunu internetdən özünüz araşdırarsınız, amma heç də qulağa pis gəlmir. Yəni yaxşı bir şey oxşuyur. Təbii ki, bunun haqqında araşdırmağınızı məsləhət görürəm. İndi isə gəlin qrafindən danışaq. Qrafin, başdan deyim ki, qrafit deyil. Baxın, qrafitin bir layına qrafen deyirik. Qrafitin bir layı ki var, bax bu bir lay. Ona qrafen deyirik və bugün qrafen elmin tədqiqat obyektidir. Çünki qrafendən çox müxtəlif materiallar hazırlamaq olur. Çox yüngül və çox möhkəm olan bu materiallar bir çox tələbatımızı ödəyir sənayedə. Orta məktəb kimya kursuna qaydası olsaq, orta məktəbdə sizdən hansılar soruşulacaq? Əsas ikisi. Deməli, qrafit bir də almaz. Bu digər ikisi sadəcə məlumat üçün deyildi. Nə zamansa orta məktəb kitablarına düşər, düşməz bilinmir. Amma bunlar var. Bir də flerenlərin adı çəkilib yola verilir. Flerenlər gedirlər. Amma flerenlər də vacibdir.
Burada isə biz nəyi görürük? Karbinləri görürük. Bu karbinləri mən Avropa ədəbiyyatlarında çox görməsəm də bizim ədəbiyyat karbinin üzərində dayanıb. Hətta deyir ki, iki forması var. Alfa karbinə polin deyirlər. Bu aşağıdakı polindir. Yuxarıdakı isə beta karbindir. Buna da polikumulen deyirlər. Polinlə polikumuleni necə seçək desəniz, alfa əlifbanın birinci hərfidir. A deyiləmi? Burada təkrar rabitə də birdir. Yadda saxlayın bunu beləcə. Beta karbin, beta əlifbanın ikinci hərfidir, deyiləmi? Burada iki qat rabitələri görürsünüzmü? Onu da onunla uyğunlaşdırın, yadda saxlayın. Alfa da bir qat rabitə var, çünki alfa əlifbanın birinci hərfidir. Beta da iki qat rabitə var, çünki beta əlifbanın ikinci hərfidir deyə. Və bu bizim gözəl almaz və gözəl qrafit. Fikir verirsinizsə bir-birindən nə qədər fərqlənirlər. Yəni kristal quruluşun dəyişməsi maddənin nə qədər dəyişilməsinə gətirib çıxarır. Qeyd eləyim ki, baxın bu gördüyünüz allotropiyaların hamısı əslində xarici görünüşünə görə bizə qrafiti xatırladır. Ovulmuş qrafiti, belə deyək. İndi isə kimyəvi xassələrinə başlayaq. Kimyəvi xassələrini başdan qeyd eləyək. Deyək ki, karbon, xlorla, bromla, bir də yodla reaksiyaya daxil olmayacaq. Bunu başdan yadda saxlayaq. Burada florun karbonla reaksiyası var. CF4 alınır. Karbon oksigenlə bilirsiniz yanır və CO2 alınır. Hər dəfə kibrit çıxanda bu reaksiyanı aparırsınız siz. Karbon oksigenlə natamam yanması nəticəsində CO alınır. Karbon disulfid verir. Karbon metalları onların oksidlərindən reduksiya eləyir. Karbon həmçinin CO2 ilə reaksiyaya girir və CO-nu əmələ gətirir. Qeyd eləyək ki, tüstü bacaları tutulmuş sobalarda bu proses baş verir. Yəni necə olur? Karbon qazı əmələ gəlir, lakin sobanı tərk edə bilmir, qayıdır təkrar kömürlə reaksiyaya girir və CO-nu əmələ gətirir. Burada isə karbon silisium-O2 ilə reaksiyaya girir, qumla. Silisium bir su CO əmələ gəlir. Bu həmçinin silisiumun alınma üsuludur, bunu da bilək. Karbon silisium O2 ilə karbonun artıq miqdarında reaksiyaya girdiyi zaman silisium karbit əmələ gəlir. Silisium karbit çox möhkəm bir materialdır. Cilalayıcı səthlərin tərkibinə daxil olur. Bunu da qeyd eləyək. Karbon hidrogenlə reaksiyasından metan alınır. Metallarla da karbon reaksiyaya girir və karbidlər əmələ gətirir. Alüminiumla da başqa bir karbid. Burada kalsiyum karbid alınır, burada alüminiyum karbid. Ondan sonra karbidləri başqa cür də almaq olar. Metalın oksidinə karbonla təsir eləyəndə də karbid almaq mümkündür. İndi isə tətbiqinə gəldik. Karbonun tətbiqi. Burada gördüyünüz bu istehsal deməkdir. Bu sahələrin hamısı karbonun tətbiqləridir. Gəlin bir baxaq, görək karbon harda tətbiq olunurmuş. İçməli suyun təmizlənməsində karbonun tətbiqi var. Deməli, əczaçılıq preparatlarının hazırlanmasında, elektrik alınmasında, yəni qaz belə deyək də, qaz turbin və ya o birisində necə deyirlər, maye yanacaqla işləyən elektrik stansiyalarından elektrik enerjisinin alınması üçün kömürdən istifadə olunan yerlər var. Yəni bilirsiniz, qazla yananlar var, bir də kömür yandıranlar var. Bunu yəqin ki bilirsiniz. Deməli, xarab olmuş demək, çirkli suyun təmizlənməsi müəssisələrində, kimyəvi və kimya sənayesində bir də istifadə olunur yeri gəlmişkən. Məsələn, metallurgiyada çox böyük miqdarlarda kömür sərf olunur. Bir də atmosfer tullantılarının yoxlanmasında istifadə olunur ya da idarə olunmasında. Bu da çox maraqlı bir tətbiq sahəsidir. Sonra burada katalizator kimi ümumiyyətlə üzvi kimyada və həmçinin katalizatorlar üçün daşıyıcı kimi, carrier kimi istifadə olunur. Daşıyıcı niyə? Çünki katalizator onun üzərinə hop dururlar. Bu da niyə baş verir? Çünki karbon çox yaxşı absorbentdir. Absorbent ona görədir ki, digər maddələri öz səthində tutub saxlaya bilir və bu ondan əlek qazlarının hazırlanmasında geniş imkan açır. Bunu qeyd eləyək. Çünki biz əlek qazları ona görə istifadə edirik ki, onlar havadakı zəhərli qazları tutsunlar. Karbonda da belə bir şey var ki, o zəhərli maddələri, yəni ümumiyyətlə maddələri öz məsamələrində tutub saxlaya bilir. Məsələn, tibbdə karbolen adında tabletkalar satılır apteklərdə. Qara kömür tabletkalardır. Siz onu zəhərlənən zaman istifadə edirsiniz ki, mədənizdə ki zəhər qana keçmədən karbolin həbləri tərəfindən udulsun. Avtomobil sənayesində necə istifadə edilmişlər bilmirəm. Yəqin ki təkərlərdən və rezin hissələrdən bəhs olunur burada. Bir də ki burada ev eşik işlərində
hava təmizlənməsində belə deyək, indoor. Yəni ev içərisindəki havanın təmizlənməsində istifadə olunur. Bir də food industry, yəni qida sənayesində də həmçinin karbonun tətbiqləri var. Ha, qida sənayesində necə tətbiq olunur soruşmayın, çünki həqiqətən yetərincə qarışıq bir məsələlərdir bunlar. Və düşünürəm ki, karbon haqqında olan slaydımız da burada bitdi. Quiz yaddan çıxmasın, quiz işləyirsiniz. Nəticəniz 80%-dən aşağıdırsa qayıdıb video çaxı bir də izləyib quizi bir də işləməyinizi məsləhət görürəm. Bitirdik bu videonu burada. Hələlik növbəti video çaxlarda görüşərik. Sağ olun.